Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио. Учебники. Азербайджан тарихи. 5-й сынов. Параграф 44. 1937-ci il. 1982-ci il oktyabrın 26-sı idi. Bakının havalimanında həyəcan və qəribə sükut vardı. Buraya toplaşan hökumət nümayəndələri, elm xadimləri və şəhər sakinləri arasında bir ədəbiyyatçı dərin sükuta dalmışdı. O gözlənilən qonağın qızı Turan Cavid idi. Hamı yerə yenicə enmiş təyyarəyə baxırdı. Bu təyyarə uzaq Sibirin İrkutsk vilayətindən Azərbaycanın böyük şairi Hüseyn Cavidin cənazəsinin qalıqlarını vətənə gətirmişdi. 37-ci ilin qurbanlarından biri olan Hüseyn Cavid artıq xeyli əvvəl bəraət almışdı. Onun simasında minlərlə haqsız hökm qurbanları günahsız elan edilmişdi. 2 gün əvvəl böyük şairin 100 yaşı tamam olmuşdu. Havalimanına toplaşanlar şairin cənazəsini həm kədərlə, həm də böyük qürurla qarşıladılar. Vida mərasimi Şirvanşahlar Sarayında keçirildi. Heydər Əliyev bu mərasimdə çıxış edərək Hüseyn Cavidlə yanaşı bütün 37-ci il qurbanlarını yüksək qiymətləndirdi. Əslində, şairin cənazəsinin Azərbaycana gətirilməsi fikri və təşəbbüsü məhz Heydər Əliyevin vətənpərvər addımı idi. 20-ci əsrin 30-cu illəri Azərbaycan xalqının həyatında çox ağır illər idi. Sovet hakimiyyəti qurulmuşdu. Artıq ölkədə yeni qanunlar, yeni qaydalar tətbiq olunurdu. İşğal edilmiş ölkələr Sovet Rusiyasının yeritdiyi siyasət nəticəsində Sovet Respublikaları adı altında birləşdirilmişdi. Müstəqilliyini itirmiş xalqımızın dilini, dinini, mədəniyyətini, adət-ənənəsini, tarixini unutturmağa çalışırdılar. Dövlət dili Rus dili elan olunmuşdu. Xalqımızı soykökündən, keçmişimizdən ayırmaq üçün hətta zorla əlifba dəyişikliyi edilmişdi. Sovet işğalından sonra həyata keçirilən qırğınlara baxmayaraq, xalqımızın ziyalıları hələ də azadlıq eşqi ilə yaşayırdılar. İşğal rejimini qəbul etməyən görkəmli ziyalılarımız kütləvi surətdə məhv edildi. Lakin kütləvi qırğınlar 1937-ci ildə daha kəskin oldu. Elə bir gün olmurdu ki, kiminsə əziz adamı, qohumu, dostu, qonşusu, tanışı, xalq düşməni adı ilə damğalanıb həbs olunmasın. Sovet hökuməti xalqın üzərində qorxu, şübhə, vahimə yaratmağa çalışırdı və buna nail ola bilmişdi. Qəzetlər hər gün qəsçi, əks-inqilabçı təşkilatları Sovet hökumətinin yeni düşmənlərinin aşkar edilməsi xəbəri verirdi. İnsanlar hər an hökumət məmurları tərəfindən qapının döyüləcəyi qorxusu ilə yaşayırdılar. Vahimə və qorxu insanlarda bir-birinə qarşı inamsızlıq yaratmışdı. Adamları həbs etmək və cəzalandırmaq üçün müxtəlif bəhanələr hazırlanmışdı. Xüsusi düşünülmüş damğalar vardı. Xalq düşməni, milliyyətçi, əks-inqilabçı və s. Türk-İslam sözlərini işlətmək, milli ənənələri xatırladacaq fikirlər söyləmək xəyanət hesab olunurdu. Yeni qətillərin törədilməsində mühüm dövlət vəzifələrini tutmuş ermənilərin də rolu böyük idi. Onlar hər fürsətdə azərbaycanlı ziyalıların həbsinə, güllələnməsinə bəhanələr yaratmaqla məkirli soyqırımı siyasətini davam etdirirdilər. 29 min günahsız adam həbs edilərək güllələnmişdi. Məhv edilən şair və yazıçılar içərisində Mikail Müşfiq, Tağı Şahbazi, Hüseyn Cavid, Əhməd Cavad, Yusif Vəzir Çəmənzəminli, Salman Mümtaz və başqaları vardı. Qətl qurbanlarının ailə üzvləri, qohumları və yaxın dostları da təqib edilirdilər. Onlar ya həbs edilir, ya da uzaq əyalətlərə sürgün olunurdular. Sovet hökumətinin o dövrki başçıları və onların əhatəsində olan ermənilər minlərlə Azərbaycanlının öldürülməsində və sürgün edilməsində müqəssirdilər. İllər keçdi. Xalqı faciəyə düçar edənlər ifşa olundular. Haqsız qətl qurbanlarının çoxuna ölümündən sonra bəraət verildi. Yəni onların günahsız olduqları bəyan edildi. Bu bəraətlər onların yaxınlarına təsəlli olsa da, 1937-ci il Azərbaycan tarixində və xalqımızın yaddaşında ən böyük faciələrdən biri kimi qaldı. Bugün 1937-ci il qurbanlarının adı əbədləşdirilmişdir. Onların abidələri ucaldılmış, ev muzeyləri açılmış, məktəblərə, küçələrə, mədəniyyət ocaqlarına onların adı verilmişdir. Ulu Öndər Heydər Əliyevin qayğısı nəticəsində Hüseyn Cavid Naxçıvandakı ev muzeyinin yanında dəfn edilmişdi. İndi orada Hüseyn Cavidin möhtəşəm məqbərəsi ucalır.
Onun adına Bakıda məktəb, küçə və bağ var. Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио, учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал.